Vətən müharibəsi zamanı uzaqda olduğundan Azərbaycanın qələbəsini bəstələrinə sığdırmağa çalışırdı və bununla vətənə, torpağına olan sevgisini dilə gətirirdi. Məsafələr belə onun vətənə bağlılığına mane ola bilmirdi. Söhbət əməkdar incəsənət xadimi Cavanşir Quliyevdən gedir. Azərbaycandan 19 il ayrı qalan məşhur bəstəkar yaradıcılığını yenidən doğma vətənində davam etdirəcək. bir zaman bəstələri ilə seçilən Cavan Şirquliyev Rəsul Rızanın sözlərini yazdığı Sənsizliyi 1985-ci ildə ifa edib. Elə o zamanlar mahnıları kimi bu ifası da çox sevilir. Əslində mən oxuyan yox, bəstəkaram deyən Cavan Şirquliyev 19 il əvvəl Şimali Kiprə dəvət olunur. Beləliklə vətəndən uzaq illərin əsası qoyulur. Qörbətdə də boş dayanmır. Universitetdə musiqi dərsi deyir. 3 palet, 3 aratoriya, 1 simfoniya və mahnılar ərsiyə gətirir. Bu baxımdan çox faydalıdır oldu e, orada mənə çünki e, boş vaxtım çox idi sakit idi oralar mənim də elə çevrəm geniş olmadığı üçün burdakı kimi ə e, boşamanım olurdu və ona görə də e, oturub necə deyirlər, qaçımsın deyib işləirdim. Yıldı, toplandı hamısı, illər də getdi, mən də yaşlandım. Zaten mən həmişə Azərbaycan üçün darıxdım orada. Vətənnə bağlılığını tut ağacına bənzədən bəstəkar bildirir ki, insanı xarasa bir dəfəlik aparmaq üçün gərək bütün bağları qopardasan. Azərbaycandan yalnız cismim getmişdi deyir Cəvan Şirquliyev. Musiqi çavazın üzərində olan musiqi hələməsi deyil o çalınmalı idi. Orada da ifa imkanları yox idi. Çünki e, şimali Kiprdə musiqi həyatı demək olar ki, yoxdur. Teatrlar yox, kollektivlər yox. Həmşə Azərbaycan üçün, darxadın dost-tanış üçün, qon mağraba üçün, e, işim üçün oturdum, fikirləşdim, dedim ki, zamanı gəldi, dönmək lazımdır. Vətənindən uzaq olsa da, qalbi Azərbaycanla döyünürdü. 44 günlük müharibə zamanı o da torpağını, millətini sevən Azərbaycanlı kimi onun yanında olmalı idi. Oldu da. Fəryad filminin finalına xor yazmışdım mən. O xor film filmə girmədi. Filmə daxil olmadı, məndə qaldı arxivdə. Hə, yadıma düşdü müharibə başlayanda ki, elə yeri də ona qoymuşdayam qoydum onun görüntüsünü. Aldılar həmen burada, yayınlamağa başladılar və gözəl oldu. O da bir ruh verdi, o da bir şey verdi, dəstək verdi əskərimizə, ordumuza. Bu yaşdan sonra çantanı yığıb getmək həm ağrı verir, həm də çətindir deyən Cəvan Şirquliyev həyatını, yaradıcılığını vətənda davam etdirəcək. Bəstekar hazırda Dədəqorqud baletinin üzərində işləyir. Ayda Zərgərlı, Xəyyamkərimli, ARB xəbər.